Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban Əliyeva əməkdar artist Yaqub Zurufçunun dəfn mərasiminə əkli göndərib, Oxazın məlumatına görə əkli Yaqub Zurufçunun məzarı önünə qoyulub. Qeyd edək ki, Yaqub Zurufçu dünən yeni klinikada koronavirustan vəfat edib. 65 yaşlı əməkdar artist bugün Qurd Qapısı qəbristanlığında dəfn olunub, Allah rəhmət eləsin, amin, qəbri nurda olsun, amin, amin.